Mənə bir nəfər Seyid Rəhmanı, kullu hafizi Qurandır. Biz də mədrəsədə dərs deyirdi. Tələbələrdən də çox, xüsusən də Hazırustan qardaşımız da ustad olub tanır. Kullu hafizi Qurandır. Nehsul bəlağanı az bəridə nə qədər dəş salar, nəzdə bəridə özü bizə danışdı dedi Təbrizdə bizim yaxın adamlardan birin ay yiyəndə Da cəriyanı çox uzundur, danışmıram. Ay yiyəndə bunu deyir, özünə belin sındırır ay adamın. Ondan sonra baş deyə məzələnməyə onunla. Tanəm axır axırda bir biraz yer çıxıb gedir. Deyir, ay belimi sındıranda ayağın, ayında ay, pəncəsi çox güclü olur axı. Deyir, pəncəsini belimin sındıranda pəncəsi ilə bir dəfə qışqırdım. Ya əbəlfəz. Deyir, ya əbəlfəz gördüm belimdən ağırlıq götürüldü. Baxdım, gördüm ayı durdu. Üz gözümü də o qədər cırmaqlıb qanın içindeyim. Çevirdi deyir. Əlimdə, üzümdə, sinəmdə, qarnımdan nə qədər yaralar var, hamısını yaladı, qurutdu. Sürüdü, çəkdi, gətdi məni. Bu adam yaşayır ha o hadisə ki mənim başına gəlir. 5-6 il bundan qabaq ki mənə danışıblar, onda yaşayıırdı. Day indi bu pis adamların üzündən Allah onu da qoymadı qalmağa, götürdü, apardı deyənlərəm. Çəkdi, çıxartdı yolun qırağına. Oturdu mənim yanımda. O qədər oturdu ki, gördü ayından 5-6 nəfər gəlir ki, gəlib mənə yadıracaqlar. Onlar da aynı görən kimi biri güllərini çıxartdı, biri nə bilim yabanı çıxartdı, qaşdı durdu, deyir təpərim üstündə. Adamlar gəldi, deyir mən diri görəndən sonra da ayağa gəlim məni götürdülər. Götürdülər məni də deyir, biraz belə şoka düşmüşdüm, biraz da bir adamı, birinin ayağa bassa əziyyəti olar da, nəsa gəldim, çıxdım bu. Baxın, Allahın ailəsi Əbəlfəzın adı gələndə görsən, nə inir. Yapış o Əbəlfəzınə təyinlən. Möhkəm taq at yerinə şah oynanan dünyada bu fəsatlardan nə eləyəsən, birincə tapasan